Mən Aygün Həsənoğlu. Yazıcı dramaturg. Beynəlxalq Süt ve İnkişaf Fondunun üzvü, filoloji fəlsəfə doktoru. İstanbul'daki Azerbaycan Eğitim ve Kültür Derneği'nin başkanıyım. 8 yıldır İstanbul'da yaşıyorum ve burada öğrendiğim, gördüklerim beni heddinden artık narahat etti ve bu videonu, bu video müdahaleti paylaşmaya mecbur etti. Azərbaycanın çox strateji, önəmli bir möv ö, mövqeyi olan Naxtəvan Müxtar Respublikasının rəhbəri Hörmətli Vasif Talıbova müraciət edirəm. Hörmətli Vasif mənim. Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev vaxtilə sizə Naxtəvana etibar edəndə sizin Naxtəvana və Naxtəvanlılara gözəl sahiblənəcəyinizi düşünərək etibar etmişdi. Və mənim eşitməyimə görə Naftçivan həqiqətən də sahib çıxılsınız. Küçələr təmiz, gözəl. Səs-küy yox, qarma-qarışıklık yox. Hər yer təmir olunub. Amma Naftçivanlar haqqında eyni sözü demək olmaz. Naftçivanın ilmi faizi Bakıdadır. 60 faizi Türkiyədədir. Qalan faizlə Naftçivanı Təmiz saxlama çox asandır. Amma mən sizi dəvət edirəm İstanbula. Və Naxtəvanlıların kütləvi yaşadığı məhəllələr də e, dəvət edirəm. Çünki İstanbulda elə məhəllələr var ki, o da küçədə gəzərkən üzün Naxtəvanda hiss edirsən. Hər kəs Naxtəvan ləhcəsi ilə danışır. Mən Naxtəvanda heç oğul olmadım. E, orada ziyarət etmək istədiyim bir çox e, tarixi abidələr var, türbələr var, məqbärələr var. Ən azından Hüseyn Cavidə məzarını ziyarət etmək istərdim. Lakin mənə ən çox maraq etdim illərlə sizin e, Naxçıvana rəhbərlik etdiyiniz dövrdə. Müxtəlif səbəblərdən Naxçıvana daşınan e, və burda yerləşən əhalinin vəziyyətidir. Bu əhali buraya iş arxasında gəldi. Naxçıvanda iş olmadığı üçün gəldim. Və dünən mən bir Naxçıvanlı qızla danışdım. Bu qızın 24 yaşı var uşaq olarkən gəlib bura İstanbul'a və məktəbə getməyib, oxumaq, yazmaq bilmir. 24 yaşında bir xanım, özündə 2 evladıdır. Və bu gün Naxtəvan'dan gəlib buraya uzun illər ərzində yerləşib. Özü demək, öz uşaqları məktəbə getməyib. Sondan bu uşaqlar böyüyüb Ə onların da ailə qrupları. Onda da sənədlərinin vaxtı bitdiyinə görə rəsmləşdirə bilməyiblər. Onların da övladı məktəbə getməyib. Və o məktəbə getməyən ikinci nəslin afiq ailə qurmaq yaşa çatdı. Əskər yaşında olan oğlan uşaqları var. Evlənmək yaşında olan qızlar var ki, yazmaq, oxumaq bilmiz. Və ən dəhşətlisi bu ailələrin 100%-də hətta 80%-i İstanbuldakı yeraltında, yəni zilləmi qatlarında yerləşən tekstil tikiş fabrikalarında çalışılır. Və orada 10 yaşında belə çalışan Naxtivanlı uşaqlar var. 12 yaşında çalışan qızlar var fabrikalarda. Çünki məktəbə gedə bilməyiblər küçələrdə qalmasın deyə valideyni dedi ki, hə bir az ailəyə qatkısı olsun. deyə fabrikada işə qoyub. Onlar günəş görmədilər. Hamısı vitamin əskikliyi ilə böyüyəcəklər. Ən dəhşətli isə zehniyyətdəki, təhsildəki boşluqlar. Türkiyənin çox dəyişən bir siyasəti var. Buna Türkiye'de dengesizlikler. E, neden? İstenilen bak Türkiye e, öz, öz menafeli müdafili mi için mahalleye girebilir. Veya Türkiye'nin e, iktisadi vaziyeti yükselebilir, e, çetin vaziyete düşebilir. Hazırda koronavirüs döneminde birçok tekstil fabrikalar bağlandı. Və bu insanların çoxu işsiz qaldı da. Biz onlara yardımlar təşkil etdik. İstanbulda ə, Türkiyədəki Melekler Qadınlar qrup adından ə, Azərbaycanlı xanımlar ə, bunu mətbuatdan öyrənə bilərsiz kimlərin olduğunu. Yüzlərlə Naxçıvanlı insana, tələbəyə və ya ə, ailələrə yardım etdik. Lakin bizim etdiyimiz yardım onların heç e, necə deyə bilə bir aylıq e, yemək pulu bile deyil. Yəni bizim gücümüz nəyə çatırsa Türk vətəndaşlarının dəstəyi ilə bunu etmişik. Bəs hərd adı Naxçıvanın dəstəyi. Buna da ailələr var ki Məsələn mən birini birini artıq e, bir neçə ailəni siyahıya almışam amma biri haqqında danışacağam. E, Əskərbəh bəhlüloğunun e, ailəsi ad soyadı dəyişiklikdə ola bilər, yəni dəyişik deyə bilərəm. Ailəsə iki uşaq var, Zilzəmi qatında yaşayırlar. Uşaqların ikisi xəstədir. Birin gözü görmür. İnsan zəriyil sənədlərim yoxdur, vətənə qayıda bilmirəm ona görə. Yol pulum yoxdur deyir. Naxçıvan Azərbaycan üçün həddindən artıq strateji əhəmiyyətə sahibdir. Bunu siz bir e, siyasi rəhbər olaraq bilirsiniz. Yəni əlemənlər Dağlıq Qarabağ'a nə zaman iddia etmək haqqını sahibləndirdilər? Dağlıq Qarabağda dövlət görevlərini ermənlərə gətirildi və o ermənlər e, Dağlıq Qarabağdakı gənclərə iş vermədilər. E, i̇nsanlara əkib biçmək üçün e, tarlalara su vermədilər bütün inzibati binaları ermənlər tərəfində tikdilər, yol belə çəkmədilər. Və insanlar işsiz, yolsuz, susuz, dəstəksiz qaldıqları üçün o ərazini tərk etdilər. Nəticədə bu gündərim Azərbaycan 30 ildir qar Qəbələ Dağlıq Qarabağ problemi ilə qarşı qarşıyadı, savaşı, e, nə qədər şəhid verib Nə qədər mübahisə aparıb, nə qədər böyük problemlərlə qarşı-qarşıda. Əgər bu problem olmasaydı, bu gün Azərbaycan xalqının hətta Körfəzsinin də ən zəngin kral kimi yaşamaq şərəfi ola yaşamaq üçün. Eyni şey Naxtovanda yaşanır. Mən bunu başa düşə bilmirəm. Məgər orada eh vesfələdə otan şəxslər, vətəndaşlar qarşısında və konstitusiya qarşısındakı borclarını Hiss etmirsiniz lan? Bəlkə sizə yalan məlumat verirlər. Mənim bu videom sizə çatacaq. Mənim bu videom sizə çatdırılacaq. Xeyr, şey deyirəm. Dərhal Türkiyə, İstanbul şəhərinə avtobus göndərin. Biz burada illərlə sənədsiz qalmış. Sənədsiz qaldıqlar üçün mövcud olmayan insanları Naxçıvana göndərin, yəni vətəndaşlığınıza sahib çıxın. Bu insanların bu da sənəd alması prosesi çox uzun çəkir. Bəli, biz səsimizi qaldırdıq. Biz dərəncə məzəndə məktəblər açdıq. Amma heç ona da normal bir dəstəyimiz yoxdur. O məktəblər də binalarda yerləşirlər. Həyətləri yox, idman salonları yox, heç bir imkanları yox. Sadəcə otaqlarda oxu, yazmaq öyrədirdil bu dərəncələrdə. Və onlardan birinin Əziz İbrahimov adına məktəbi. Mən həyəcanla danışıram. Çünki hər gün bu məsələlə məndə e, e, dəhşətə gəlirəm. Yəni necə olur bir ailədə 3 nəsil oxumur? Təhsildən xəbərsizdir. Deyəcəksiniz ki, məsuliyyətsizdir. O zaman siz dövlətə məsuliyyətinizi və sizə məsuliyyətinizi irəli qoyun və vətəndaşlarınızı bir vətəndaş kimi təhsil haqqlarını, yaşam haqqlarını, iş haqqlarını təmin edin. Azerbaycan prezidenti size güvenmiştir. Bugünkü Azerbaycan prezidenti cenab İlham Eriyev de size güvenlik ki siz oldasınız O vesvedesiniz. Bu insanların yaşama hakkı vardır. Bu insanlar gelip burada fabriklerde çalışırlar. Meğer Nakhchivan'da dikiş fabrika açmak mümkün değil mi? Ben size söyleyeyim. Eğer Nakhchivan'da 5-10 dikiş fabrikası açsanız İstanbul'dan bu kaderleri gönderiyorlar. Hamsı tecrübeli. Hamısı burada artıq illərlə işləyib, bütün sistemi öyrənilib. Gö dünya markaları istehsala sürsünlər. Nədən Ağçevanda bir geyim markası olmasın? Dünyəyə çıxacaq bizim film olmasın? Niyə Naxtəvanın o gözəl təbiətinin yetişdirdiyi məhsullar üçün olabəkib, biçib dünyaya, beynəlxalq aləmə çıxartmaq üçün şərait yaradılmasın? Hə, bilirəm Naxtəvanda fabrikalar var amma gölünü o qədər yetərli deyil ki, insanlar o da evlərinin qapısını bağlayıb gəlib bu da zindəmlərdə yaşayılar. İnsanlara yaşam haqqı vermək bir vəzifə sahibinin və üstəlik də prezidentin and içib üzərinə aldığı bir vəzifədir. Və sizdən ümid elirəm ki, bu məsuliyyəti hiss edərək və bu məsuliyyətin qarşısında Borcunuzu yerinə yetirərək nağçivanlına sahib çıxdığınız qədər də nağçivanlılara sahib olacaqsınız. Mən sizdən avtobus gözləyirəm. Facebook-da səhifəm var. Müraciət edə bilərsiniz. Eee bir baş biz o avtobus gəl, nə qədər e, sənəd olmayan e, nağçivanlıların siyasətinə alağ və onları vətənə və göndərək. Bunlar bu da Azərbaycanın analuqsuz inkişafının Gözdən salacaq, prezidentin də sizin əməyinizi gözdən salacaq bir vəziyyətdə yaşamasınlar. Bu insanların üzünə baxanda Azərbaycanın o dünyaya təqdim etdiyi bütün rəqəm də sıfıra enir. Bütün rəqəm də sıfıra enir. Həkimə gedə bilmir. Haqqını tələb edə bilmir. Təhsil haqqını e, e, təmin edə bilmir. Bu insanların bir çoxunun sənədləri belə yoxdur, pasportları vaxtı keçib. Mən sizdən çox-çox xahiş edirəm. Adınıza layiq, Hüseyn Cavitlər yetişsə Naxçıvana layiq. Vətəndaşlarımıza həyat təqdim edin. Və siz bunu bacararsınız. Naxçıvanın təbii şəraiti də buna imkan verir. Yedid altı da üstü də sərvət olan bir məmləkətin övladları bu vəziyyətdə olmamalıdır. Ənaxçıvanı hə, deyə bilərsiniz. Neft yoxdur o zaman Azərbaycanın prezidentinin bərcətinin əlavə iş yerləri açılması üçün kəp, kəndlilərə, əkinçilərə təşviq verilməsi üçün şərait yaradın. Mən sizdən bu dəstəyi gözləyirəm, cənab Vasif Talubov. Naxtçıvanlılara, Naxtçıvana sahibləndiyiniz qədər sahiblənin sahib çıxın. Eğer çıkmışsa bunu ifade edin. Biz o zaman Azerbaycan'ın prezidentine müracaat edelim.